ben 92. yıldayım. 90'dan ne diyor? Dayandı olduğumda bile diyey. Onun vaktinden gitmişim Karabağ'a. 92'de yaralanmışım. Özüm de 5 gün patvala yaralı kalmışım. Bunda şahitlerim de var. Ancak ben bura ne diyeyim kalmışım bile. Hiç ne almıram. Ancak hastalığa göre ne dedim pensiye mahkası bile. Hiçbir Karabağ'a ait bir şeyim yoktu. Ben de isteyeyim ki ben de derdimi ve bu ve o bizler kimi o benziler kimi havaya alanlar kimi isteyeyim ben canımı koydum ki. Sen badanızda safer emlemsen kalkalar. Başımda da var, kolumda var, yerler var. Hamısını var. Kalbi dolu. Niye hava olmayanlar alır ben alır. Bas hala müracaat edilmişsiniz indiye kadar? Her yere fitek gittim, liste bana vermedi. Ya danışın da hala müracaat edilmişsiniz, ne cevap verdiler? Hazır Bedir onun fitekine gitmişim. Vakımına gitmişim, çalışıyorlar, gelmişim Bakı'ya verirler grup. Hiç lan, hiç kırışka da alabilmirim. Ben neyi ne meleyem bilmirim, yeter diyeyim ben. Sabahımda yoktu yani böyle arz edeyim. Ne yazabilmirim de bozabilmirim. Ben biraz mutlu, ben de asıldır. Nasıl, hangi senedleriniz var sizin? Her şey var, babaannibetim yazarım. Sonra müdafaa nazirinden kağıtlarım var. Almışım, Azerbaycan Respublikası müdafaa zamanı yaralanmışım, haklılarım. Her bir kağıt. Ancak şu, Karabağ'a ait hiç ne var. Hiç ne. Mağar ülkeye, ne derdiyim, umumi hastalığa göre mağar benziyorlar. Tüm senetlerim var, yaralanma da var. Dövüştüğüme göre vanibetime yazılırdı, bu kadar senet var. Haram razı eylediğim bakmadılar. Mənim problemim odur ki, mənim xəstə kızım var, şəraitim yoxdur, yaşayışım yoxdur, kvartrant qalıram, ev pulu verə bilməyəndə gəldi ki, çıx günə, verə bilməsən nəyə qalmıza. Mən də bir dənə xəstə kızına istəmirəm qapıları gəzim. İstəyirəm ki, mənim də evim, beşiyim olsun, şəraitim olsa, yəqin uşağımın da əl-ayağı biraz açılacaqdı. Nə qədər türmə kimi otursun, işim yox, gücüm yox. İndi evyəsi deyirəm ki, çıx günə, evimdən mən gəlib evimi düzəldib, evimə yaşamaq istəyirəm. Mən də qaldım məcbur, müraciət sizə elədim ki, gələsiz mənim də bir məsəl edin, müsəlman insanı kimi başa düşəsiniz, mənim də bir yola qoyasınız və mənim çağrım olmadı. Yoldaşım da Qarabağ veteranıdır. Hara gedirik, deyir ki, sən qapı, üzvə qapı açılmır olsun, sən nəyə gəlsən. Yəqin ki, bundan rüşvət istəyirlər, ona elə deyirlər də. İstəməsələr rüşvət, yəqin bu da bir şey elə. Valla bununla olanların evi də var, maşını da var, hər şəraiti var. Amma bu yazıq oturmuş kvartal, neçə ildir? Pensiya da verirlər, hə? Hə, mən pensiya almıram, yox. Yol, yəni yoldaşsa bu müharibə ilə bağlı? Yox, vermirlər, yox. Bax, onun üçün sənət yığdıq, göndərdik. Dedilər ki, sən ged komandiri tap günə, onun adını gətir günə biz üçün. Bu da demək, nə bilim, komandir ölüb, qalıb, mən yaralı olmuşam. Mənim meydimi gətiriblər bu qospitala şəhərə. Mən nətə gedim tapım. Sənətlər üstünə qayıtdı. O da əsəbli adamdır. Valla mən onunla bacarırım, onunla heç kim bacarmaz. Allah o əsəbləşəndə o qız da həyəcanlanır, mən üçün də pis olur. Qızınızın xəstəliyi ilə bağlı? O sudurqalı oldu bir yaşından. Ondan sonra elə uşaq xəstə kimi qaldı. Elə ki, hər şeyə buyura bilmirəm, yaxşı danışa bilmir. Və inşafı yoxdur da, elə bir ki, inşafdan elə bir ki, qalıb geriyə. Vaxtı-vaxtında malicəsini eləyə bilmirəm. Bax, belə qaldı.